Ermənistan cəmiyyətində Azərbaycana qarşı torpaq iddiaları, yeni Qarabağ müharibəsi ilə bağlı çağırışlar artmaqdadır. Təsadüfü deyil ki, bəzi erməni ekspertlər öz xalqının xam xəyal qurduğunu etiraf edir. Məsələn, politoloq Ara Paqasyan iddia edib ki, güya dünyanın müxtəlif bölgələrində yaşayan bütün ermənilərin 4-də 1-i, yəni 25%-i cəmi 3 gün ərzində döyüşə qalxsa, o zaman 4-cü gün beynəlxalq aləmdə Qarabağ məsələsi ilə bağlı ciddi dəyişikliklər baş verər. Amma bizim ermənilərin cəmi 0,100 mində 1% döyüşməyə hazırdır, deyə erməni politoloq aciz durumlarından gileylənib. Qeyd edək ki, Paqasyan da radikal çağırışları və Azərbaycana qarşı ərazi iddiaları ilə seçilən ekspertlərdən sayılır.